Artıq 6 gündür ki Sadıqova Gülruh Malik kızı itkin düşüb. O gedərkən oğlu 7 yaşlı Adəm Sadıqovu da özü ilə aparıb. Həyat yoldaşı deyir ki, Gülruh ayın 2-sində səhər saat 10-11 radələrində evdən çıxıb. Həmin vaxt həyat yoldaşı yatırmış. Qadın evdən çıxarkən 150 manat pul, oğlunun və özünün bir neçə dəst paltarını da götürüb. Həkimə götürmək adından evdən çıxıb və bir daha geri dönməyiblər. Müsahibimiz bugünə qədər xanımı ilə arasında hansısa kəskin mübahisənin olmadığını və onun hansı səbəbdən evi tərk etdiyini bilmədiyini deyir. Bir qədər araşdırma aparmağa çalışırıq. Elə qızın doğmalarından öyrənirik ki, sən demə onu evdən didərgin salan səbəb başqa olub. Gülruh 2 il öncə həyat yoldaşından xəbərsiz bir nəfərdən faizə pul götürüb. Bu pulu hansı səbəbdən götürdüyü məlum olmasa da, heç bir yerdə işləməyən qadın faizi olduqca çətinliklə qaytarırmış. Bugünə qədər də heç kəsə bu barədə bir söz deməyib. O da məlum olur ki, ailə üzvlərinin xəbər almadığı bu qadın evdən gedəndən 2 gün sonra qohumlarından birinə zəng vuraraq onunla danışıb. Qısa 3-4 saniyəli zəng oldu. Sağam, yaxşıyam, narahat olmayın, evim var, eşiyim var, məndən nigaran qalmayın. Ondan sonra heç bir zəng zad, heç bir xəbər yoxdur. Şəkildə gördüyünüz bu qadını doğmaları axtarır. Onu görənlər Yasamal rayon 29-cu polis bölməsinə, bundan çəkilənlər varsa 051-870-6798 nömrəsinə zəng edib bizə xəbər versinlər. Pərvin İsmailova, Seymur Əliyev, Space.